Erməni? Burada yaşırsa hə olar. Onu sən gətirməlisən, gəlin gətirməliyik. Ermənistana gedin, buradan gəlin gətirin burada. Hər halda bir yolla gətirməliyik. Bəlkə gəlsin İstanbul'a, oradan gətirə bilərik. Yox, yəni ən azından yəni onu bura gətirə bilmərik. Ya erməni ilə oradan... evlənərdin ümumiyyətlə. Mən niyə evlənmirəm, hə qız olsun. Nə olur olsun, qız olsun. Ha kişi, bu söhbət nə yerdədir ki? Eyni millət idi, yəni ən azından Allah bizi eyni yaradı. Ətimiz, qanımız eyni. Əgər həmin insan irqçiliyi ya da ki, ayrı seçkiliyi eləsə, tutalım desə erməni haqlıdır və ya filan kəs haqlıdır, təbii ki, yəni o əvvəlcədən istəyib onsuz sevgi olmayacaq. Yox, həmin insan əgər əslində erməni əsli varsa, no, belə baxanda gəlib bu saatları bunun üçün özü də müharibəyə qarşıdırsa və deyirsə ki, bu torpaq Azərbaycanlıdır, təbii ki, biz baxmayalım. Çox sağ ol. Bir olardı və ya evlənərdirsə, sevsəydiniz. Təbii ki, mən bütün dünlərə qarşı tolerantım. Belə deyək də, sevdiyiniz adamı illər sonra bilsəz, bu erməni əsildir. Amma Ermənistan heç bir aidiyyəti yoxdur. Başqa ölkədə yaşayır və ya Bakıda yaşayan ermənidir amma. Aha, mən... Ailə qurardınız mənə? Təbii ki. Yəni, pis baxmırsan da? Xeyr, xeyr, mən tolerantım edək. Bəs düşünmürsən, qohumlar, qonşular deyər ki, filan kəs erməni ilə evlənir. Mən başqasının fikrinə görə yaşamıram, axı, həyat mənimdir, mən necə istəyirəm ilə yaşamam. Bəs belə deyək, internet üzərində hansısa erməni qızla tanış olsan, evlənərdən oyna? Xeyr. Niyə? İnternetlə başlayım tanışdığa qarşıyam özüm. Mən interneti ümumiyyətlə dedim, mən başqa bir formada olsun və ya restoranda olsun, digər yerlərdə tanış olsan, yəni pis baxmırsan. Xeyr, çox sağ ol. Xeyr, yox. Müəyyən zamandan sonra bilsən ki, sevgilin erməni əsildir. Neyini yersin? Ayrılaram. Niyə? Bəs sevgi? Sevgi... Baxır da, qəqə. Belədir ki, ermənilər düşməmizdir. Hər dəfə erməni adı gələndə məndə nifrət soyandırır. Orada sevgi falan hamısı uçur gəlir, başqa heç nə qalmır. Amma dəlicəsində sevsən də qızım. Həqiqə, dəlilik yoxdur məndə. Erməni sözün işi beynim üçün erməni olsa. Çox sağ olun. Xristiyan bəlkə də ola bilər. Yəni xristiyan o da bir sənəcə. Yəni sevgi ilə belə danışa bilərəm xristiyan. Erməni olsun. Yox, qətiyyən. Onlar burdakından da deyir, ilan ağlanın qalasına da. Elə bir şey nə ki Bakıda, Ermənistanda, harada bir Somalidə yaşasa erməni olsa, yenə həmin vəziyyətdir. Yəni nifrətim oynanır. Yəni, onları heç cür bağışlamaq olmaz. Xeyr, heç bir fərqi yoxdur. Amma onun müəyyən zamandan sonra bilsəz ki, erməni əsilli biridir. Nə edərsiniz? Orada ola bilər ki, bəzi nüanslar yaransın. O sırf həmin adamın öz şəxsi keyfiyyətlərlə bağlı ola bilər, dəyişikliyi ola bilər. O insanı, necə deyim, dəlicəsini sevirsiniz və insanda normal insan xasiyyətləri var. Ailə qurardınız onunla. Bəlkə də, o həmin andan asılıdır. Dedim də, mən tam demədim ki, hə, 100% bu belədir, düşünüləcək bir məqamdır bu. Tam olaraq həmin nüansı yaşamadan bunu cavab vermək məntiqli deyil. Çox sağ ol. Münasibətim çox müsbət. Amma bu xristiyanların müəyyən zamandan sonra bilsələr ki, bu erməni əsilli biridir. Yəni, bizim bəylər erməni əsilli bir xanımla tanış olarsa, ailə qurmaq qərarı verərsə. Erməni əsilli bir bəylə əgər... Bir xanımla, bir bəylə, yəni ailə qurmaq. Yox, buna münasibətim mənfidir. Bəli. Başqa sualı bəs var? Bəs ortada tam sevgi varsa, yəni böyük bir sevgi varsa? O barədə yaxşı olar ki, o yönümlə insanlara sual verəsiniz və onlar cavablandırır. Siz hər halda bir axsaqqal kimi... No, siz mənim öz şəxsi fikirlərimi əgər öyrənirsinizsə, mən münasibətim mənfidir. Bəli. Çox sağ olun. Allah nə bilim, əgər sevgi varsa aradır, mənası yoxdur. Sevgi varsa deyirsiniz, bəs bu insanın erməni əsilli biri olmasına necə baxırsınız? Erməniyə yox, başqa millətə... Axı deyirsiniz, axı deyirsiniz ortada yox. Sevgi varsa? Hə, yox, erməniyə olmasın. Ne, sevginin nə fərqi var ki, erməni və ya? O bizim düşmanımızdır. Amma ürəyə nəsə başı salmaq olmuyor da. Hə, o da var. Məsələn, siz gənc olsaydınız, sevdiyiniz oğlan 3 ildən, 4 ildən sonra bilsəydiniz ki, erməni əsilli biridir, amma Bakıda yaşayandı. Neyini yərdiniz? Çətin olardı, ayrılmaq. Yəqin ki. Ayrılmazdı zaman. Yəqin çətin olardı. Evlənərdiniz onunla? Əgər evlənmişəmsə də ayrılmaq çətin olardı da. Amma ayrılmazdı. Yəqin ki. Çox sağ olun. Müəyyən zaman deyəndə ki, əgər mən onu çox ehtimal ki, bilərəm ki, o ilə ilişkidə olaram da, hansı bir ilişkidə olaram. Hər halda o səni itirməmək üçün səndən gizlədə bilər, amma sonra açıla bilər məsələn. Açılsa da, yəni ki, baxaram, əgər münasibətimiz o qədər dərəcədə ciddi olsa, bir-birimizə elə dərəcədə bağlı olaraq ki, onun əhəmiyyəti olmasın.